Hər vaxtınız xeyir olsun. Bugün əsil yay yeməyimiz olan çox ləzzətli, dadlı badımcan çıxırtmasının hazırlanmasını bölüşürəm. Bunun üçün 1 kilogram badımcanın saplağını kəsib qabığını soyuram. Badımcanı öncə 4 dilimə kəsib, sonra xırda şəkildə doğrayıram. Badımcanı doğrayıb geniş bir qaba əlavə edirəm. Üzərinə bir xörək qaşığı təpələmə duz əlavə edib qarışdırıram. Badımcanı qarışdırdıqdan sonra duzda 10 dəqiqə gözlədirəm, badımcanın acısı çıxsın. Geçirəm digər ərzaqları hazırlamağa. 3 ədəd qabığı soyulmuş pomidoru doğrayıram. İki ədəd soğanı da xırda şəkildə doğrayıram. Bir ədəd şirin biberi də xırda doğrayıram. Badımcanı 10 dəqiqə gözlətdikdən sonra suyunu sıxıb başqa bir qaba əlavə edirəm. Badımcanı təmiz yuyuram, içərisindəki tumları axsın və qara suyu geçsin deyə. Tavaya kereyağı əlavə edirəm. Yağ əridikdən sonra doğradığım soğanı əlavə edib, qızıl rəngi alana qədər soğanı qovururam. Soğan qızıl rəngi alana qədər qovurulduqdan sonra pomidoru əlavə edirəm. Badımcanı əlavə edirəm. Badımcanı əlavə etdikdən sonra zövqə görə xırda doğranılmış kartof da əlavə edə bilərsiniz. Qapaqla ağzını örtüb bunu qızardıram. Arada bir qarışdırıram ki, divi yapışmasın. Bu qədər qızardığı yetərlidir artıq. 20 dəqiqə qızartdım. Üzərinə doğranmış biberi əlavə edirəm. Zövqə görə duz. Qarışdırıb, qapaqla ağzını örtüb, vam odda 10 dəqiqə yenidən bişirirəm. Budur artıq ləzzətli, dadlı, əsil yay yeməyi olan badımcan çığırtmamız hazırdır. Hazır olduqdan sonra servis edib, üzərinə zövqə görə keşniş əlavə edirəm. Badımcan çığırtmasını sarımsaq qatıqla servis edirik. Bəyəndinizsə siz də hazırlayın. Yeni videolarda görüşənə dək sağ olun.